Prezident Əliyev, sizə deməliyəm ki, 2 il əvvəl BBC-nin jurnalistinə verdiyiniz müsahibədən sonra Çində kifayət qədər məşhurlaşdınız. Bir çox insanlar deyirdilər ki, qərbə münasibətdən maraqların tarazlaşdırılması üçün ölkə rəhbəri məhz bu cür addım ata bilərdi. Bu necə baş verdi? Bilirsiniz, 44 günlük vətən müharibəsi zamanı mən çox sayda müsahibələr verdim. Bu, əsasən qərb jurnalistlərinə verilən müsahibələr idi. Onların əksəriyyəti, deyərdim ki, çox aqressiv idi. Və çalışırdılar ki, Azərbaycanı təcavüzkər kimi təsvir etsinlər. Bilirsiniz, öz ərazilərimizi azad etdikdə, ərazi bütövlüyümüz uğrunda vuruşduqda, biz digər ölkənin ərazisində addım da atmadıq. Biz sadəcə üzləşdiyimiz 30 illik işğalın və etnik təmizləmənin nəticələrini aradan qaldırırdıq. Əlbəttə, əmin idim ki, video reportaj hazırlamaq məqsədi ilə Azərbaycana gəlmiş və mənimlə görüşmək istəyən qərb jurnalistləri yaxşıca hazırlaşmışlar. Münaqişənin tarixi, kimin təcavüzkər, kimin isə təcavüz qurbanı olması, nəyin baş verdiyi barədə onların bilməməsini təsəvvür etmək sadəlövlü olardı. Lakin eyni zamanda onlar nəinki görüşümüz zamanı vəziyyəti təqdim etməyə çalışırdılar. Çünki Azərbaycanda olarkən çoxlu reportajlar hazırlamışdılar. Onlar çalışırdılar ki, Azərbaycanı təcavüzkər kimi qələmə versinlər. Əlbəttə, bu tamamilə qəbul edilməz idi. Bütün bunlar qərb mətbuatının qərəzli, qeyri-tarazlı və anti-Azərbaycan yanaşmasını nümayiş etdirirdi. Və biz həmin reallıqda 30 il idi ki, yaşayırdıq. Bu həqiqətdir. Bir çox insan hesab etdi ki, Julian Assange tezisi böyük əks-zərbə oldu. Bu necə fikrinizə gəldi? Əslində, əgər siz kimisə nəyinsə pozulmasında ittiham etmək istəyirsinizsə, birinci güzgüdə özünüzə baxıb görməlisiniz. Sizin üzünüzdə küsurlar varmı? Julian Assange-ın başına gələnlər tamamilə qəbul edilməzdir. Bu, söz azadlığının çobud şəkildə pozulması deməkdir. Həmin insan səfirliklərin birində illər boyu işgəncəyə məruz qalıb. Hazırda o işgəncədədir. Mən burada mənəvi işgəncəni nəzərdə tuturam. Onun fiziki işgəncəyə məruz qalmasını bilmirəm. Bilmədiyim məsələni deyə bilmərəm. Lakin insan bəzi mənbələrdən əldə etdiyi müəyyən məlumatı açıqladığına görə əzab əziyyətlərlə üzləşib. Bəlkə də o səhv edib, yaxud qaydaları pozub. Bununla belə, qərbdəki insanlar vəziyyəti elə təsvir edirlər ki, jurnalistlər istədiklərini edə bilər və onların hər hansı cinayət təqibindən toxunulmazlığı var. Və əgər siz jurnalisti həbs edirsiniz, deməli siz diktatorsunuz. Ona görə dedim, baxın, Julian Assange-ın məsələsinə, görün, həmin insanla siz nə etdiniz, onda siz kimisə bu məsələdə necə ittiham edə bilərsiniz. Həmin hadisə sizin tarixinizdə ən qara səhifədir. Siz də qeyd etdiyiniz kimi, 2 ildən çox vaxt keçir və hazırda Julian Assange çardadır. O hələ də həbsxanadadır. Kimsə onun haqqında danışır.